قال عليه الصلاة والسلام: الناس ولد آدم، وآدم من تراب. Peygamberimiz sallallahu aleyhi ve sellem aytdi: "Barlıq kişilər də Adamın balaları. Və Adam tufraqdan yaradılan. Bütün kişilərin, başı başlanıb qayda tura? Kimdən başlanğanlar? Adam aleyhi sallamdan. Şuna görə Adam bütün kişilərin atəsi olub tura. Adam aleyhi sallamı kim yaratqan? Kim barlığa gətirən? Allah barlığa gətirən.